Rusiya Federasiyasının Baytarlıq və Fitosanitar Nəzarət üzrə Federal Xidmətinin nümayəndə heyəti Bakıda səfərdədirlər. Nümayəndə heyəti Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda oldular. Azərbaycan təcrübəsi və bu sahədə ölkədə görülən işlərlə yaxından tanış oldular. Keçirilən görüşdə iki ölkə arasında bitki sağlamlığı sahələrində əməkdaşlığın perspektivləri və Azərbaycandan Rusiya Federasiyasına ixrac olunan pomidor və alma məhsullarına tətbiq edilən məhdudiyyətlərin aradan qaldırılması istiqamətində görülən işlər müzakirə olundu. Biz burada ümumi şəkildə Azərbaycanın qida təhlükəsizliyi sistemi onlara təqdim etdi. İnstitutun fəaliyyətini, qida təhlükəsizliyi institutunun laboratoriya sistemi təqdim edildi. Eyni zamanda biz Azərbaycanda monitorinqin və fitosanitar nəzarət sahəsində nəzarət mexanizminin necə həyata keçirilməsi onlara göstərildi. Və növbəti günlərimizdə də biz artıq müəssisələri gəzərək onların fitosanitar vəziyyəti ilə tanış olacağıq və görüşün sonunda da yenidən biz onlarla bağlı təcrübə mübadiləsi ediləcək, fikir mübadiləsi aparılacaq. Görüşdə müxtəlif sahələrdə təcrübə mübadiləsinin həyata keçirilməsi məqsədi ilə birgə təlimlərin təşkili və digər məsələlər diqqətə çatdırıldı. Nümayəndə heyətinin üzvləri iki ölkə arasında bitki mühafizəsi və karantini, həmçinin qida təhlükəsizliyi sahəsində əməkdaşlığın inkişaf etdirilməsinin əhəmiyyətini vurğuladılar.